Bir dənə paxlavan gözəlliyinə baxın. Buradan təşəkkür edirəm Elnara anaya, Sumqayıtda şirniyyat zat zakaz götürür. Çox sağ olsun. Axır ki mənə dedi paxlavanın üzərisi için necə eləmək lazımdır ki qəşəng görünsün. Var olsun Elnara ana, öpürəm əllərinizdən. Çox sağ olun. Həqiqətən bir dənə paxlavanın gözəlliyinə baxın ay dostlar. Bir dənə baxın. Şirəsi də, yağı da bol. Gözəldir həqiqətən. Bu neçə vaxtdır mən bilməyim. Mənim paxlavalarım gözəl idi. Biraz da gözəl oldu. Təşəkkür edirəm Elnara anaya paxlavanın üzərisini mənə öyrətdiyi için. Çox sağ olsun. Elnara ananın səhifəsini qızlar istəsəz, mən TikTok'dan tanıyıram Elnara ananı. Çox gözəl insandır, şipşirin anadır da. Yəni, mən həqiqətən anam kimi onu çox istəyirəm. Sözlər həqiqətən ürəyimdən gəlir. Onun səhifəsi Instagram'da var dostluğumda. Şirniyyatlar bişirir. İstəsəz səhifəni verərəm. Sağ olsun, öpürəm sizi, var olun. Necə həyəcanlıyam, paxlavalarım çox gözəldir. Bir dən bunların gözəlliyinə baxın, siz Allah. Çox gözəldir, çox, çox həddindən artıq.